Значит, мы сегодня проходим сай. Bəli. Say. Say digər nitq hissələri kimi как бы müəyyən xüsusiyyətlərə malikdir. Məsələn, sualları var: neçə, neçə, nə qədər. Neçə nə qədər? Bir də neçənci. Neçənci. Bax, bu suallarıdır. Bunlar da olurlar. Uy. Bunlar da olurlar sadə, düzəltmə, mürəkkəb. Mürəkkəb. Sadə saylar hansılardır? Məsələn, tutalım ki, sadə saylar 1, 2, 5 и тому подобное. Düzəltmə saylar. Birinci, beşinci. Mürəkkəb saylar isə, məsələn, tutalım ki, deyirsən ki, 11, 25, 25, 25. Nə bilim, 157 и тому подобное. Düzəltmə saylar, sadə saylar. Sadə saylar Sadə heç bir şəkilçi Sadə qəbul elə bil. etməyənlərdir. 5 saat da. Hə, 5, 10, 5, 10, 2, 7, sonra milyon, milyard fərq eləməz. Və yaxud da çox, az, bunlar sadədir. Düzəltmə saylar şəkilçi qəbul etməlidir. Hansı şəkilçilərdir? Bax. İnci 4 variantda. Lar, la 2 variantda. Lar, ca, bu da 2 variantda. L, lu, bir də acıq. Xanım, bəs şeylər. İncidir, sonra C, ca. Yox. Olmur. Acıq. Yox, bunlar ancaq qəbul eləyirlər. Məsələn, az sadə saydır. Deyirik az, azacıq, azacıq, birazca. Sonra 5 inci, 5-ci. Məsələn, deyir onlarla və yaxud da minlərcə və yaxud da çoxlu. Bax, bunlardır. Oldu mu? Sonra gəldik nəyə? Sadə. Elə bil 5, 10'dur da. Hə. Prosto belə rəqəmlər. Mürəkkəb isə Cəla xanım. Rəqəmlərdə amma spesifik. Məsələn, tutalım ki, sadə deyək. Sadə. 3. Sadə. 3. 7. 7. 1000 olsun 1000.
Bəli. Min. I tomu podobne. Sonra düzəltmələr dedim hansı formada düzəlir. Bu da burada aşağıdadır. Hı. Bir də mürəkkəblər. Bəli. Mürəkkəblər də Cavab xanım məsələn spesifikdir də. 1752 məsələn. Aha. 1000 Yəni 700 məsələn 700 Cavab xanım. O spesifik. tutalım. Sən dedin 57. Düzdürmü? Bax bunlar bu cürdür. Sonra sayların mənaca növləri var. Mənaca növləri. Miqdar sayları var. Bir də sıra sayları var. Miqdar, bir də sıra. Miqdar, sıra. Bu mənaca növləridir. Mənaca növləri. Miqdar sayları özü də 3 yerə bölünürlər. Miqdar sayının özü bölünür 3 yerə. İndi məsələn tutalım ki, deyir müəyyən müəyyən miqdar sayı. Bax bu budur. Sonra belə bir də üçüncüyə baxaq. Müəyyən, qeyri-müəyyən. Müəyyən miqdar sayları. Bir də olacaq kəsir sayları. Drobnıy kəsir sayları. Oldu mu? Müəyyən, qeyri-müəyyən, bir də kəsir sayları. Məsələn, müəyyən miqdar sayları hansılardır? Bizim bildiyimiz, məsələn, olsun 5, 15, da yazmıram. Amma yazı ilə yazmaq lazımdır. 19. Yaxşı mı? Bu tipli. Qeyri-müəyyənlər isə, qeyri-müəyyənlər. Aha. Qeyri-müəyyənlər olacaqdır. Tutalım ki, çox. Sən dəqiq bilmirsən axı nə qədərdir. Az. Toplu. Xeyli. Nə bilim. Demək olar. Necə? Toplu demək olar. Toplu yox. Toplu isimlərdədir. Toplu demək olmaz. Bəli, ona görə soruşdum. Yox, demək olmaz. Burada deyirsən ki, çoxdur, azdır, lap çoxdur, ən çoxdur. И тому подобное. Bir də drobnıy. Azərbaycan dilində kəsir sayları. Bunlar это bu. Xanım, amma məsələn elə var ki, sən bilmirsən də sayını. Hə də bax o qeyri-müəyyəndir. Неопределённое-dır. Bax bu определённое-dır. Это неопределённое. А это дробные-dır. Дробные. Bəs onda Sən bilirsən çox nə qədərdir? bəli. Sənin üçün çox bir ovucdur, kiminsə üçün çox bir maşındır. Sənin üçün az bir ovucdur, kimin üçünsə az bir sumkadır. Deyir bu nədir? Azca şey gətiribdir. Bir sumkadır, deyir azdır. Sən deyirsən bir dənə gətsəydi necə olardı? Deyir o lap az olardı. Bildin? Bir də kəsir saylar var. Məsələn, deyir ki 3-də 1. Məsələn, 3-də 1 necə olur? Belə, 3-də 1. Belə olur, yoxsa tərsinə? 3 yerə bölürsən, birini götürürsən də, düzdürmü? Və yaxud da məsələn 3 yox. Hə də 3-də 1 bu tipli. Düzdür?
daha doğrudur. Bu daha uyğundur. Düzdürmü? Bu daha uyğundur. Məsələn, deyirsən ki, və yaxud da məsələn deyirsən ki, yarı, yarım və yaxud da çərək var. Ən çox türklər işlədilər çərək. Yəni 1/4. Oy, tərsinə qoydum şey xətti. 1/4. Və yaxud da 3/1. Belə daha düz olurdu. Bax, 1/4. Yəni çərək 1/4-dir. Amma yarım olacaqdı 2/1. 2/1. Yarısı. Oldu mu? Gəldik indi müəyyən miqdar saylarında bir xüsusiyyət var. Numerativ söz deyilən bir şey var. Numerativ sözlər. Bunlara diqqət eləyirik. Numerativ sözlər. Gəl bunu keçək o biri tərəfə. Numerativ sözlər özləri də bölünürlər, deməli, 2 formaya. Əsl numerativ sözlər, əsl. Məsələn, deyir ki, nəfər, nəfər, dənə, ədəd, cüt, ondan sonra kiloqram, metr, kilometr, litr и тому подобное. Bu əsl numerativ sözlərdir, əsl. Bir də var ki, əsl olmayan numerativ sözlər. Məsələn, tutalım ki, köməkçi mənasında deyirik. Köməkçi numerativ sözlər. Məsələn, parça, parça, tikə, tikə, qaşıq. Məsələn, qaşıq. Maşın, vedrə. Deyir, məsələn, bir vedrə üzüm. Bir vedrə üzüm. Bir maşın qum. Məsələn, bir qaşıq xörək. Xörək. Məsələn, bir tikə ət. Düzdürmü? Məsələn, bir parça çörək. Belə. Oldu mu? Amma ədəd burada isə, məsələn, deyir ki, nəfər. 5 nəfər adam. Bu nəfər sözünü adama deyə bilməzsən 5 dənə adam. Это нельзя сказать. 5 штук человек. Они же одушевленные. Bax, burada Azərbaycan bölməsində показывает, что такое одушевленный, что такое неодушевленный. Если ты человеку говоришь дәнə, ədəd, значит, ты не знаешь грамматику. Это значит что? Или просто на улице люди между друг с другом говорят. Если они человеку дәнə, ədəd говорят, они их бы как бы считают неодушевленными.
Понимаешь? Məsələn, insana 5 dənə demək olmaz. 5 dənə kişi gəlmişdi. Nilzə 5 nəfər kişi gəlmişdi. 5 dənə alma olur. 5 dənə ev olur. Məsələn, deyirsən ki 3 göz ev. Значит, это комната. Yəni komnata nəzərdə tutursan. Понятно? Bax, bu sözlər numerativ sözlərdir. Və gəldik sıra saylarına. Что такое sıra sayları? Sıra sayları. Deməli, bu isə sayın sırasını bildirir. Neçənci sualına cavab verir. Oldu mu? Və sıra sayları sadə olmurlar. Не бывает простыми. Понятно? Məsələn, sən deyə bilməzsən ki 5 nə bilim 5 tutalım ki sırada dayanan adam. Sən bunu 5-ci deməsən, 5-ci. Bu başa düşməyəcək ki, sən sıranı deyirsən. Понятно? Он не узнает, что ты о чем говоришь. Если ты не скажешь, что пятое или ребенок стоит в пятой строке, то есть строка nədir? Sıra nə idi? Yadımdan çıxdı. Sıra sözünü necə unutdum mən? Sıra. Ряд. Запомнила. То есть вспомнила.